Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizə minnətdaram bizi izlediğiniz için. Koronavirusa yoluxan əməkdar artist Mətanət İskəndərli dünən reanimasiyadan palataya yerleştirilib. Bu barədə Lent Azı Müğənninin bacısı Təranə İskəndərli məlumat verib. Mətanət xanımın vəziyyəti çox ağır idi. Özünü çox pis hiss edirdi. Şükürlər olsun, əvvəlkinə baxanda indi biraz normaldı. Amma özü çox zəifliyib heysizdir. Müalicəsini palatada davam etdirir. Əməkdar mühəndis, meliorasiya və su təsərrüfatı açıq səhmdar cəmiyyəti sədrinin eks müşaviri Akif Mustafayev vəfat edib. Allah rəhmət eləsin.